Hans Heer Lawson. Futbol üzrə Avropa Çempionu final mərhələsində son vəsiqələr sahibi tapıran hazırda biz Ukrayna-İslandiya maçını izləyirik. Wrocław şəhərində, Tarçinski arenada, Polşada keçirilir bu qarşılaşma. Avropa Çempionatı final mərhələsi uğrunda həlledici görüşü izləyirik. Haraldsson buna imkan vermir. Özü 4 futbolcu nəhatəsində. Haraldsson oradan çıxdı, ötürməsini verir, topu saxladı. Özüdür. Haraldsson çevirir sol tərəfə. Statlar sol cinahdan gələcəklər. Qapı qarşısında zərbə və burada qapçı Andrei Lunin Jon Torstensonun zərbəsini dəf etməyə bacarır. Real Madridin qapçısı Andrei Lunin özdən yaxşı tərəfdən göstərir. Haraldsson əla çıxdı bu epizodda. 4 futbolçu nəhatəsindən çıxır. Hücumun ipini kəsə bilmirlər. Ötürməsini verir və son vuruş Jon Torstensonla və qapçı Lunin əl qoyur. Yaremçuk. Kanapla. Kanapla göndərir. Budrik qalxdı boy verir. Mikolenko və zərbə deyə qalamır. Vitalinin zərbəsi top qapıdan yan keçir. Ukraynalılar 15-ci dəqiqədə qola çox yaxın idilər. Çox təhlükəli gəlmişdi. Sergey Ribrovun komandası. Yefim Kanapla topu qapı qarşısı göndərir. Mudrik qalxır, çatmır. Mikolenko tamamlayır, ancaq zərbədə qalınmır. Traustason. Traustason. Haraldsson. Albert Gudmundsson. Albert Gudmundsson və gol! Yenə gol vurdu Albert Gudmundsson. Ötən oyunda hat-trick və bu oyunu da hesabı açır. İslandlar hesabda irəlidədilər. Bunu çoxları gözləmirdi bəlkə də. Wrocławda gol var. Tarçinski arenada. İslandiya milli komandası qarşılaşmanın 30-cu dəqiqəsində hesabı açır. Cərimə meydançasının kənarından Albert Gudmundsson dəqiq zərbə ilə yadda qalır. Andrei Lunin bu epizodda xilaskar rolunu oynaya bilmir. Albert Gudmundsson. Qolun müəllifi. Baxacaq indi təkrara. Subakov burada Torstensonla mübarizə aparır. Torstenson yaxşı aparır. Film Kanapladan davam edir. Burada Albert Gudmundsson qəbul edir. Gəzdirir topu. Gəzdirir, gəzdirir. Malinovskini yıxdı. Və cərimə meydançasının kənarından fikir verir. Əla zərbə ilə Vladimir Brashkova əvvəlcə zərərsizləşdirir və ardından bu işi bitirir. Uzun ötürməyə burada geçmədi Sudakov. Sudakov davam edir. Georgi Sudakov. Sudakov və qapçı Valdimarsson. Ukrayna Georgi Sudakovla cavab qoluna çox yaxın idi. Ancaq İslam qapçı Hakan Valdimarsson bu epizodda əla oynayır. Top batmır ona. Bir daha baxırıq Sudakovun zərbəsinə və bu epizodda Hakan Valdimarsson əl yetirməyi bacarır. Həmlə davam edir. Georgi Sudakov. Ötürmə Sudakovdan. Kanapladan keçirir və burada Roman Yaremchuk gol! Roman Yaremchuk 1-1. 39-cu dəqiqədə Ukraynaların cavabı gəlir. Ötən oyunların qəhrəmanları bu oyunda sözləri deyirlər. Əvvəlcə Gudmundsson, indi isə Yaremchuk. 1-1. Tarçinskidə inanılmaz sevinc var. Ukraynalı azarkeşlər. Golu qeyd edən islahatlar indi. Offside-la bağlı etirazlarını bildirirlər bir qədər öncəki ötürmə anında. Sigankovun epizodunda. Sudakov göndərdi. Sigankov bir toxunur. Və Roman Yaremchuk saxlamadan bir toxunuşla oynadılar. Topu çərçivəyə göndərdilər. Diqqətlər Kleman Türkmenə. Qol yoxlanılır. Görək, yuxarıdan hansı qərar gələcək? Qol qüvvədədir, yoxsa ləğv olunur? Aha. Oyundan kənar vəziyyət. Ukraynanın qolu ləğv olunur. Qaydırıq əvvəlki nöqtəyə. İrəlidəymiş.
Hacı. Bak burada fikir verin. Georgi Sudakovlu köyüne gelir. Eyalı temp var. Sudakov. Sağ çarpas. Viktor Tsigankov'du bu. Tsigankov yakınlaşır. Cermi meydana çatısında. Tsigankov, Tsigankov, Tsigankov ve gol! Gol, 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 gol! Viktor Tsigankov o kayıttı. Ötel oyunda yok idi, yeri görülürdü. Ve gayet dışında eyalı bir golla geydir. Bu golü Ukrayna'ya nece lazım idi? Viktor Tsigankov 1-1. Wrocław'da Karczynski arayında büyük sevinç var. Ukrayna hazır kişiler bu golü büyük sevinçle geydirirler. Hakan Valdimarsson'un kapısında yol tapmak mümkün oldu. 1-1. Bakalım indi golün tekrarına. Her şey evvelki nöqtəyə qayıdır. Hesab beraberleşti. Tsigankov Toralinson'dan aparır. Merkeze doğru meyil edir. Uzak küncü nişan alır. Hakan Valdimarsson topa doğru gidir. Ancak əli getirmir. Ve böylece hesaba tarazlıq gelir. Bak belə. Ukraynanın cevabı ikinci hissedə özlü çox gözlətmədi. Viktor Tsigankov Ukrayna milli komandasının heyetinde 12. golunu vurur. 51. oyun 12. gol. Zinchenko kesti, Zinchenko bu evde Roman Yaremchuk, yok! Zinchenko'nun ötürmesinden sonra Roman Yaremchuk bu hücumu tamamlayır ancak çerçeveye düşebilir, hedeften yayınır. Düzgün vəziyetteydi, tekrarda gördük. Ancak vəziyeti bir o kadar da elverişli değildi Roman Yaremchuk'un. Sudakov gelir, Sudakov'un zərbəsi ve kapçı Hakan Valdimarsson! Bu zərbəni dəf etməyi bacarır. Təhlükəli gəlmişdi Ukraynalar. Sudakovun zərbəsindən sonra tirin altı ünvanlanan top və burada Valdimarsson səhvə yol vermir. Ori Oskarsson Jon Torstensson sol cinahda. Yefim Kanapli onu müşahidə edir. Torstensson, Torstensson və qapçı Luni. Əla bir reaksiya. Andrei Lunin'dan Jon Torstensson'un zərbəsini karşılamağı bacarır. Tekrara baxaq. Andrei Lunin özünü en yaxşı tərəfdən göstərməyi bacarır. Xilaskar funksiyasını yerinə yetirir. İslandiya milli komandası təhlükəli hücumu Gudmundsson. Albert Gudmundsson özünün və komandasının ikinci golunu vurmağa çox yaxın idi. İlya Zabarnı'nın ötürülmesinden sonra Torstensson topa sahip çıkıp dərhal Gudmundsson'u tapdı. Gudmundsson Matviyenko onu karşılamışdı. Ancak zərbə vurmağa imkan tapdı. Yaxın mesafeden Albert Gudmundsson'un zərbəsi dəqiq alınmır ve başını tutur. İsland hücumçu Georgi Sudakov burada mübarizə aparır. Nömrəli mübarizə arxadan Torstensson geldi aldı. Torstensson devam edir. Yom Torstensson. Torstensson gönderir. Bitirmek Gudmundsson'dan. Gudmundsson top kapının üstünden geçir. Johan Gudmundsson. Çok dikkatle səliqəyle müdafiye olur İslandiyalılar. Tsigankov Torstensson karşısında. Sudakov. Mudrik. Mudrik ve gol! Ukrayna ereldədi. Wrocław'da Ukrayna milli komandası hesabı öz xeyrinə eşir. Görüşün 84. dəqiqəsində dalga-dalga gəlirdilər, axtarırdılar, axtarırdılar o golu. Sergey Ribrov'un komandası o golu tapa bildi. Əla bir zərbə gəlir Mikhailo Mudrik'dan. 2-1. Ukrayna milli komandası bu golla hesabda ileri çıkır. Ekstravagant görkəmli İslanda azarkeşler çok məyusdular. Golun tekrarına bakırıq. Tsigankov burada Sudakovla oynayır. Sudakovun ötürməsi Mudrik saxlamadan. Bəli, saxlamadan topu uzaq altılıq istiqamətinə göndərir. Və Hakan Valdimarsson bu epizodda acizdir.
Onu kınamak olmaz. Ve Mikhail Mudrik'in gol sevincini izleyiniz. Ve bitti. Ukrayna Avrupa Şampiyonası'nın final merhalesindedir. Bu yay Almanya'nın yaşıl meydanlarında biz Ukrayna milli komandasını da göreceğiz. Ukraynalılar iyi grupuna gidirler. Belçika, Slovakya, Rumunya ile bir grupta mübarizə aparacaklar. Böyle Wrocław şehrinde Tarczynska Arena'da çok gergin ve maraqlı bir mübarizəni izledi. İslamların hakkını vermeye lazım. Onlar sona kimi döyüşdüler. Ancak son döyüşü buzlara verecek. İslamlar Valhalla'ya, Ukraynalılar ise Almanya'ya gelir oyunu. Kural Dadaşov şehrinde geceniz xeyre kalsın.